Türkiyə Respublikasının prezidenti Rəcəb Tayip Ərdoğan iyunun 15-də Azərbaycan Respublikasına rəsmi səfərə gəlib, hər iki ölkənin dövlət bayraqlarının dalğalandığı Heydər Əliyev beynəxaq qeyri-rapportunda ali qonağın şərəfinə fəxri qaravul dəstəsi düzülüb. Türkiyə prezidenti Rəcəb Tayip Ərdoğanı və xanımı Əmin Ərdoğanı hava limanında Azərbaycan Respublikasının baş nazirinin birinci müavini Yaqub Əyubov, xarici işlər nazirinin müavini Xəlif Xəlifov və digər rəsmi şəxslər qarşılayıblar.